Talış Malik avtomobil körpüsünün tikintisinə start verilir. Körpü 3 aşırımlı olmaqla inşa edilir və eni 14,5 metr təşkil edəcək. Hazırda körpünün dayaqlarında qazma və svay bərkitmə işləri, həmçinin bünövrələrin tikintisi aparılır. Körpü qüvvədə olan normativ yüklərə görə 9 bal seismikliyi nəzərə alınmaqla inşa edilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov Talış-Tapqaraqoyunlu Qaşaltı Sanatoriyasına gedən yeni avtomobil yolunun və İncə çay üzərində avtomobil körpüsünün inşası işləri ilə yerindəcə tanış olub. Tikintinin vaxtında və keyfiyyətlə yerinə yetirilib yekunlaşdırılması ilə bağlı tövsiyə və tapşırıqlarını verib. Prezident İlham Əliyev tərəfindən 2021-ci ilin oktyabr ayının 3-də Tərtər rayonunda təməli qoyulan avtomobil yolunun uzunluğu 22 kilometr təşkil etməklə 4 yaşayış məntəqəsini birləşdirəcək. Söz gedən yolun 19 kilometrlik hissəsi 2, 3 kilometrlik hissəsi yeni su ötürücü boruların, düzbucaqlı keçidlərin inşası işləri icra olunub. İnşaat norma və qaydaların tələblərinə əsasən daha sonra yola alt qat olmaqla yeni asfalt beton örtüyü döşənib. Yolun İncə çaydan sonra Qaşaltı Qaraqoyunlu kəndinə doğru olan hissəsində isə sadalanan işlərin icrası davam etdirilir. Layihənin sonuncu mərhələsində zəruri olan ərazilərdə yol kənarlarında beton küvetlərin inşası, avtobus dayanacaqlarının, həmçinin avtonəqlət vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə yol nişanı, kilometr göstəricisi və məlumat verici lövhələrin quraşdırılması işləri aparılacaq. Talış-Tapqaraqoyunlu Qaşaltı Sanatoriyasına gedən yeni avtomobil yolunun inşasının 2022-ci ilin sonuna da yekunlaşdırılması planlaşdırılır. Bütün yollar Qarabağa aparır.